Gel, sənə bir şiir yazım. Həzin şiir. Gör misralar nə pıçıldar. Gör, kəlmələr nələr deyir. Oxu, qəlbin duya-duya. Hər misrada həzinliyi içinə çək, doya-doya. Oxuduqca gözlərinin nuru artsın. Hər kəlmənin həzzi belə, gözlərinin qapısından ürəyinin içinə zəng edib çatsın. Duya-duya oxu, çünki duymaq sənin anlamağın, hiss etməyin. Duymaq sənin hisslərini güldürməyin, kövrətməyin. Hər sətirlər qəlbin içinə nəğmə qoşsun. Sevincindən ruhun coşsun, ürək coşsun. Sevincindən gülüş qonsun dodağına. Bu şeirin misraları sığal çəksin tellərinə, yanağına. Oxuduqca qüssə kədər varlığından uzaq dursun. Sevinç hissi, fərəh hissi ürəyini ovundursun. Gəl sənə bir şiir yazım. Ətir çatsın ən sevdiyin çiçək kimi. Götür, qoxla. Ən dəyərli hədiyyən tək qoru, saxla. Susuzluqdan yanan zaman ürəyinə su çiləsin. Ümidsizlik duyduğun an ümidləri sərgiləsin günlərinin sərgisinə. Hər hərfi bir rəngə dönsün. Hər hərfi bir rəngə dönsün, bəzək vursun, naxış vursun ürəyinin sevgisinə. Sev biraz da, sev daha da. Sevgin sənin bu gününə nur saçdısa, qoy nur saçsın sabaha da. Gəl, sənə bir şiir yazım. Həyatda da nələr olur, nələr, nələr. Bugün hansı varlığı ki hiss edirsən, sabah həmin varlıq olmaz. O varlıqdan sənə yalnız qala bilər xatirələr. Axı insan istədiyin edə bilmir. O məkan ki səni gözlər, bir addımlıq ayaqların gedə bilmir. O insan ki səni bəslər, əlin çatmaz, gözün görməz, səsləyərsən, səs də verməz. Boylanarsan yollar üstə, ürək qırıq, qəlb şikəstə. Bax, o anda, oxuyarsan bu şeiri, mənsizlikdən üzüləndə, mənsizlikdən darxanda. Bax, sənə bir şeir yazdım. Oxuyarsan. Oxuyarsan.